don't really know what comes next. I'm just doing my best, even though I'm so stressed out. Everything just feels like a test that I fail so depressed when I can't seem to get out. But something deep inside. Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün size satışta olan daha bir mənzili təqdim edirəm. Başlamadan önce 2 saniye nəzəri kanalımıza abone olmağı, videonu beğenmeyi ve mənzil hakkında fikirlərinizi bizimle bölüşməyi unutmayın. Mənzil yerləşir Yasamalda, ümumiyyətlə şəhərin ən elit, bahalı, prestijli binalarından birində yerləşir. Renesans Palace'da bu binanı tanıyanlar bilir necə bir binadır. Yani şəhərin ən gözəl komplekslərindən biridir. Mənzil də bu binada yerləşir. Yeni təmirdən çıxıb, təmirdən da sonra yaşayış olmayıbdır. İndi otaqları da hamısını sizə bir-bir göstərəcəm. Ənənəvi olaraq başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən sağ tərəfdə divar içi qardrob mebeli yığılıbdır. İçərisini göstərin. Dərinlik də çox yaxşıdır, yuxarıda şkafdır, əşyalarınızı rahat yerləşdirə bilərsiniz. Girişdə döşəmə, isti döşəmədir, işıqlandırmada düz türlərdən istifadə olunub, əlavə olaraq bura işıqlar da yerləşdirilibdir. Otaqların yerləşməsini nəzərinizə çatdırım, girişdən deməli sol tərəfdə mənzilin yataq otağıdır, bura mənzilin qonaq otağıdır, sağda sanitar qovşaqlardır, ayrı-ayrı, bura çamaşırxana, bura isə mənzilin mətbəx hissəsidir. Belə daxil olaq qonaq otağından başlayaq. Bir-bir bütün otaqları sizin nəzərinizə çatdıracaq. Bura mənzilin qonaq otağıdır. Belə deyim, kvadrat şəklindədir təxmini. Ona görə də əşyalarınızı mebel dəstəsində rahat yerləşdirə bilərsiniz. Deməli, burada TV stand bu tərəfdə yığılıbdır. Görürsünüz, aşağısı da şkafdır. Aşağısı da işıq da yerləşdirilibdir. Gözəl mebel işləmələr, qızılı kantdan istifadə olunubdur. Mənzilin təmirinə uyğun mərkəzdə böyük lüstrumuz var. Yine bu hissədə bura işıqlar yerləşdirilibdir. Gözəl divar kağızlarına istifadə olunub, lepka işləmələri görürsünüz. Pərdələr asılıb. İstilik sistemi binada mərkəzidir. Radiatorlar da hamısı qoyulubdur, hamısı işlək vəziyyətdədir. Bir sözlə geniş, gözəl, işıqlı qonaq otağı var. Kondisionerin yeri də burada qoyulub, hazırdır. Gizli işıqlar da var, ondan da istifadə olunubdur. Bir sözlə əla, gözəl, işıqlı mənzilin qonaq otağı var. Buradan keçirik mənzilin mətbəxinə. Mətbəxin də ölçüsü, belə deyim, necə deyirlər, qənaət bəxşdir. Yəni, bura rahatlıqla 3-4 nəfərli stol-stul dəsti yerləşdirə bilərsiniz. Yeni mətbəx mebeli yığılıbdır. Yuxarı hissələri şkafdamsı, onları göstərim sizə. İçini dərinlik də normaldır. Üstü mərmərdir. Peç qoyulub, soyuducun yeri burada nəzərdə tutulubdur. Mənzilin eyvanına mətbəxdən çıxış var. Girişdə olan üstü döşəmə burada da davam elətdirilibdir. Lüsturumuz qoyulub, spotlar yenə var, TV, internet çıxış burada nəzərə alınıbdır, paltaryan yeri isə buradadır. Yəni, bir sözlə, əla mənzilin mətbəxi var, yəni ölçüsü də çox rahatdır, genişdir. Bayaq dediyim kimi, bura mənzilin belə deyə, çamaşırxanasıdır, yəni paltaryan, bayaq göstərdiyim ora qabiyan yeridir, bura isə paltaryan yeri burada nəzərdə tutulub, şıqaf da yığılıbdır. Yəni paltarları da yumaq üçün yəni buranı istifadə edə bilərsiniz. Yəni şkaflar hər bir şey hazırdır. Bura isə mənzilin sanuzeldir. Hamam otağıdır belə deyək. Buranı da ümumi olaraq göstərim. Ara kəsmə duş qabiyyən yığılıb. İçərisi genişdir. Aksesuarlar da görürsünüz. Hamısı qoyulub. Ümumiyyadır. Şıxlı güzgü ilə. Yəni hər bir şey hazırdır və burada girişdə olduruş yemək istəyir döşəmədir. Bura isə mənzilin kiçik sanuzelidir. Buranı da ümumi olaraq göstərim. Burada da bütün aksesuarlar qoyulub. Üstü təqib üstündən istifadə olunub. Yəni, burada da hər bir şey hazırdır. Neysə, keçək mənzilin yataq otağını göstərim. Sonra isə mənzilin məlumatlarını nəzərinizə çatdıracaq. Buradan keçirik mənzilin yataq otağına. Bura isə mənzilin dediyim kimi yataq otağıdır. Burada demək olar, kvadrat şəklindədir, təxmini ölçüsü 20-22 kvadrat olar.
Təmir digər otaqlarla demək olar. Eyni də sadəcə müəyyən divar kağızlarının rəngində biraz fərqliliklər var. Fərqli rüsturlardan istifadə olunub burada. Rüstur yerləşdirilib. Burada təhlil rüstur və sportlar da var. Və mənzilin ikinci eyvanına da bu yataq otağından çıxış var. Yəni buradan çıxış var. Mənzildə ümumiyyətlə 2 dənə eyvan var. Yine burada da radiatorlar koyulub, taxtın yeri bu tarafta nəzərdə tutulubdur, görürsünüz, lepka işləmələr yine burada da var, TV internet çıxışı əks istiqamətdədir. Belə, mən demək olar hər bir şey sizə göstərdim, mənzili məlumatdan bir daha nəzər satırım. Mənzil yerləşir Yasamalda, şəhərimizin ən gözəl elit yaşayış komplekslərindən birində, yəni Renaissance Palace'da yerləşir, 2 otaqlı mənzildir. Qanun 2 otaqlı mənzildir, ölçüsü 86 kvadratdır, 11-ci mərtəbədə yerləşir və mənzilin start olaraq qiyməti 320 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.